Hörmətli izləyicilər, sevgili Neftçi Azar keçiləri, Türk Hava Yolları futbol mərkəzindəyik. Xəbər verdiyiniz kimi ötən həftədən etibarən məhz bazamızda yeni seleksiya xarakterli məşqlərə start verilib. Hələlik 6-10 yaşlı uşaqların seçim turunda mütəxəssislərimiz yaxından iştirak edir. Artıq 4-cü gündür. Daha çox bu zonaya yaxın olan ərazilərdən uşaqların cəlb edilməsi istiqamətində mütəxəssislərimiz çalışırlar və gördüyünüz kimi təxminən 20 uşaq hazırda Türk Hava Yolları futbol mərkəzindədir. Siz də dediyiniz kimi seleksiya işlərinə başlamışıq. Deməli ki, keçən həftənin 6-cı bazar, bu həftənin 6 bazar günlərini, bir də ayın gələn həftənin 6 bazar, bir də sentyabrın 4-ü 5-i seleksiyalarımız davam edəcəkdir. Bunlar nəyə görədir? Neftçi futbol ailəsinə yeni yetmə uşaqları, yeni yetmə deyək, bizim gələcəklərimizi qazandırmaq istəyirik. Daha çox 6-cı bazar günləri nəyə görə bunları elədik ki, bu Türk Hava Yolları futbol mərkəzində yaxın olan demək olar ki, burada demək olar Sabunçu rayonundan, daha çox Sabunçu rayonundan, Ramanı qəsəbəsindən, Bakıxanov qəsəbəsindən, yəni buradan olan uşaqları cəlb edirik ki, yəni daha çox futbol oynayan uşaqlar kimlər olur? Stadion ətrafında olan uşaqlardır. Yəni daha çox onlara önəm veririk ki, 6-cı bazar üçün planlaşdırmış iş ona görədir. Demək olar, 4-cü məşqdə çıxırıq. Haradasa baxdığımız uşaqların içindən 8-10 nəfər uşaq var ki, seçilir yəni gələn arasında. Düzdür, bu gələn uşaqların hamısı futbolçu olacaq deyiləcək bir şey yoxdur. Biz onların içindən seleksiya eləyib, daha yaxşılarını seçib komandamıza cəlb eləmək istəyirik. Yəni, bu yaş qrupu 6-9 yaş arasıdır, amma belə olaraq Neftçi Futbol Klubunda bu 10-17 arası həmişə seçim var. Biz kim olası olsa qəbul edirik, yəni belə götürüb seleksiyada yoxlayırıq ki, ola bilər kimisə gözündən qaçsın, komandamıza lazım olan futbolçuları cəlb edirik. Gördüyünüz kimi bu Neftçi klubunun yeni layihəsidir. 6, 7, 8, 9 yaşlıları ibarət komandaların seçimidir, seleksiya xarakterlidir. Biz bu ildən belə qərar gəldik ki, regionda seleksiya eləyək. O deməkdir ki, yaşadıkları ətraf yerlərdən, bu 8-ci kilometr qəsəbəsində bir seleksiya eləmişik. Bu da İsmət Qayıbov adına stadiona yaxın olan bir ərazidə seleksiya eləyək. Hadırsa bir 50 yaxın uşağımız var. Bunların içindən istedadlı uşaqları seçib Neftçi klubuna cəlb edəcək. Amma bu da məqsəd bunları hamısını futbola cəlb eləməkdir, kütləvilikdir. Bizim ilk növbədə burada məqsədimiz kütləvilikdir. Yəqin ki, bunların içindən yeni Emin Mahmudovlar, Yemin Fəhminlər, yeni Mürabdullalar çıxacaq. Bu bizim ən çox sevdiyimiz sənətdir. Bu sənətdən də biz hamımız zövq alırıq. Bizim bilə vasitə borcumuzdur ki, bu işi görək. Bu uşaqlar qürur hissəyirlər, görürsünüz, bugün gəliblər məşqə. Yəqin ki, bunların içindən Neftin əsas komandasına da oyunçular çıxacaq. Sizin TV-yə də öz minnətdarlığımı bildirirəm ki, bu uşaqları gəlib işıqlandırırsınız. Bunun da öz uşaqlar üçün böyük bir təbliğat vasitəsidir. Babalarımızdan yadigar qalıb, ona görə eşidib biləndə ki, belə seçim var, həvəslə.
bütün valideynlər kimi oğlumuzu futbola gətirdik. O sevgini, o məhəbbəti övladınıza aşılaya bilmişsinizmi, köçürə bilmişsinizmi? Həvəslə gəlir. Tez durub gəlir ki, gəlim. Bir kəlmə deməklə tez durur ki, gedirik futbola, həvəslə sevinə-sevinə gəlir. Mən də oğlumu gətirmişəm futbola, hələ ki seçimlər gedir. Öncədən demək istəyirəm ki, Neftçi rəhbərinə təşəkkür edirəm ki, belə bir layihə hazırlayıblar. Çünki mən bildiyimə görə Neftçidə uşaq futbolu yox idi, 10 yaşından başlayırdı. Ancaq bu düzgün seçimdir ki, 7 yaşından, 8 yaşından uşaqları cəlb edirlər daha tez. Bu da məncə düzgün addımdır, Neftçi rəhbərinə təşəkkür edirəm. Oğlumu gətirmişəm, yəqin ki, bir Allah bilir ki, gələcəkdə futbolçu olacaq, olmayacaq. Məhçilərin köməkliyinə yəqin ki, nəsə olar. Keçir. Ürəyincədir, bəyənirsən? Bəli, bəyənirəm. Hansı mövqədə oynamaq istəyirsən? Hücumçu olmaq istəyirsən, müdafiəçi olmaq istəyirsən, qapçı olmaq istəyirsən? Müdafiəcəsi. Mənim adım Xəzərdir, 8 yaşım var. Neftin komandasını dəstəkləyirəm. Gəlmişəm bura məşq eləməyə, futbol öyrənməyə, əyləməyə. Məqsədim futbolçu olmaq istəyirəm. Güclü bir futbolçu, hamısı mənə tanısın. Bəli, məqsədim odur. Mən istəyirəm yəni futbolçu olmaq. Uşaqlıqdan ürəyim istəyirdi.